Vətən müharibəsi torpaqlarımızın işğaldan azad edilməsi ilə yanaşı bir çox məqamlara görə qürur verici tarix kimi daim xatırlanacaq. İqtisadi imkanlarımızın yüksəkliyinə, hərbi gücümüzün yenilməzliyinə, həmçinin birliyimizin sarsılmaz olduğuna şahidlik etdik. Gənc nəslin vətənpərvərlik ruhunda böyüməsi də zəfər yoluna işıq tutan başlıca amillərdən idi. Təbii bu işin məsuliyyətlə ən çox müəllimlərin üzərinə düşürdü. Nəticə göstərdi ki, müəllimlərimiz işlərinin öhdəsindən layiqincə gələ biliblər. Sıradakı sujetdə qalib müəllimlərdən birini tanıdacaq. Qalib müəllim olmaq çox qürur verici hiss imiş. Mən bu hissi intiham mənası ilə yaşayıram. Mən Bikə Məmmədova 30 ildən artıqdır ki, tarix fənnini tədris edirəm. 30 illik müəllimlik fəaliyyətimdə dərs dediyim şagirdlərə vətən sevgisini aşılamağa çalışmışam. Hadisələr göstərdi ki, həqiqətən də o dediyim, cəhd etdiyim fəaliyyətim boşa getməyib. Söhbət İmişli rayonunun Qaralar kənd tam orta məktəbinin şagirdlərindən gedir. O şagirdlərdən ki, Bikə Məmmədovadan tarixi keçmişimizin sirlərini, o cümlədən mənfur qonşularımızın zaman-zaman başımıza gətirdiyi müsibətləri dəqiqliklə öyrəniblər. Təcrübəli pedaqoq şagirdlərinə biliklə bərabər ən əsası vətənə sevgi hissi daşlaya bilib. Müəllimimiz bizə hər zaman torpağı, vətəni sevməyi öyrədib. Və torpağımız dardadır, torpağımızı hər an, hər saniyə xilas etmək lazım olduğunu öyrədi və mən özüm də 44 günlük zəfərin bir parçası olmağa çalışdım. Bikə müəllimin tarixin hər səhifəsini öyrətdiyi şagirdlərindən 28 nəfəri vətən müharibəsində əlinə silah alıb, yağı düşmənə qarşı döyüşüb. Həm kəndə, həm də müəllimlərinin yanına üzü ağ, alnı açıq qayıdıblar. Qələbədən sonra təkrar sinifə girəndə artıq məndə başqa hisslər oyanıb. Haqqı çatan bir qalib müəllim kimi daxil oluram və uşaqlara misal çəkirəm ki, baxın, sizdən əvvəlki məzunlara da sizin kimi dərs demişdik. Onlar getdilər, vətən müharibəsində iştirak elədilər. Mənim sizə öyrətdiyim kimi, onlara da öyrətdiyim tarixi özləri yazdılar. Necə ki, müəllimələrimiz bizim də qalib əsgər kimi fəxr edir. Biz də onlarla bir müəllim kimi fəxr edirik. Çünki bu vətən sevməyimizə onların da rolu çox böyük olub. İndi həm Bikə müəllim, həm də onun qalib şagirdləri döyüş yoluna birgə nəzər salıb bu yolda şəhid olan silahdaşlarını xatırlayır. Onların xatirəsini yaşadılar. İndi bu qəhrəmanlar özləri də yeni nəslin formalaşmasında müəllimlərinə dəstək verəcəklər. Qarabağ Azərbaycandır! Qarabağ Azərbaycandır! Elnur Ələkbərov, Rəşidə Zülfüqarova, Fərid Fəyəzoğlu, Xəbərlər.